Mən Lerik rayonunun Rövarus kəndindən gəlmişəm, özdə müəllim işləyirəm, 43 ildir müəllim işləyirəm. Bir 300 baş qoyunum var. Nazirin gəldiyini eşitdim, mən də gəldim, dedim ki, bizə torpaq sahəsi versin, qışlaq sahəsi. Ona görə yuxarıda Allah aşağıda bizim nazirimiz görək nə edir, bizə biraz köməkli eləsin, torpaq sahəsi bizə ayırsın. Nevçalada qoyunçuluq təsərrüfatını inkişaf etdir. Görüşümüzdə pavilyonlarla bağlı məruzə elədi, pavilyonların istehsalı, plus leasingə verilməsi, arıçıların leasingə verilməsi ilə bağlı məsələ qaldırdı. İkinci bir, bizdə olan Kür dili adasında bizim Lənkərana xas olan Sarı Qafqaz arısının Lənkəran populyasiyasının genofondunun qorunması ilə bağlı Kür dili adasında ana yetişdiriciliyinə kontrollu. Onunla bağlı təklif elədi, yəni sağ olsun dinlədi bizi. Bir də Lənkəran Lerik ərazisində yol boyu bal verən ağacların əkilməsi ilə bağlı bir təklifimiz də oldu nazirə.